Şəkidə möhtəşəm ticarət mərkəzi Şəki Mall mayanın 28-dən etibarən müştərilərini qəbul etməyə başlayıb. Yeni ticarət mərkəzində yerli və xarici məhsulları münasib qiymətə əldə edə bilərsiniz. Şəki Mall'da 12 xidmət sahəsi üzrə 10 minlərlə çeşid mal satışa çıxarılıb. Həsənoğlu Ticarət Mərkəzində məhsulların əksəriyyəti alıcılara toptan satış qiymətinə təşrif edilir. Artıq başqa ünvana getmədən rahatlıqla eyni məkandan sizə lazım olan bütün malları ala bilərsiniz. Yenəm, dostlarımla gəldim, mən məyvəndiyəm, portal aldım, gördüğünüz kimi türk malları, Azərbaycan malları çox gözəl, çox münasib qiymətlərdir. Biz də bu vardan çox razıyıq. Hər şeyə baxdım, çox xoşumuza gəldi. Ha, qiymətlər də çox münasib, çox yaxşı. Ha, produkt aldıq, paltarlara baxdıq. İndi biz yəqin ki, həmişə bura gələcəyik. Nə var? Akıda evə lazım olan şeylər buradan alıb gedəcəyik. Valideynlər uşaqları ilə tam rahat şəkildə alış-verişə gələ bilərlər. Çünki uşaqlar üçün pulsuz əyləncə mərkəzdə fəaliyyət göstərir. Həmçinin yaşa xidmətlərindən yeməkxana fəaliyyət göstərir ki, orada milli yeməklərimiz və türk mətbəxi artıq sərgilənəcəkdir. Gözəllik salonu, mebel məhsulları, yerli istehsalata daha çox üstünlük verir mebel məhsullarında və eyni zamanda xaricdən gətirilən mebellər də burada artıq satışa çıxarılacaqdır. İstehlak mallarının satışı, sənaye mallarının satışı, iaşə xidmətləri və s. təşkil edir. Qiymətlərlə, yerli bazara uyğun qiymətlərlə. Həsənoğlu Ticarət Mərkəzində bugündən start verilən hədiyə kampaniyası may ayının 31-nə dək davam edəcək. Şəki Mall səhər saat 8-dən axşam saat 12-yə kimi sizin ixtiyarınızdadır. Bir sözlə, yüksək xidmət görmək istəyirsinizsə, mütləq yolunuzu Şəki Mall-dan salın.